Azərbaycanda bir dənə Cavanşir var da. Oğlum da belə olmalıdır. Başqa cür ola bilməz ki. Avtomobil müəllim, bir dəqiqə zəhmət olmasa. Hörmətli qonaqlar, hamı bilir ki, mən 17 il qarmon ifaçısı olmuşam və avtomobil müəllimin böyük zəhməti olub mənim bir ifaçı kimi yetişməyimdə. Dərsə gedərdim, deyirdi ki, damın üstdən Ənüşü də çağır. Ənüş də qurşularla məşğuldur damın üstündə. Öz də o vaxtı, elə indi də o vaxtı da avtomobil müəllimin qapısında həmişə növbə olmuşdu. Ancaq bir söz deyim sizə, hələ Azərbaycan mədəniyyətinə bu cür yumuşaq, kövrər, ürəkli insanlar bəlkə də tək-tək gəlib. Heç bir kasıbın, heç bir insanın qəlbini sındırmayıb. Həmişə kömək əlini uzadıb. Həmişə çalışıb ki, tutduğu vəzifədən, işindən, gücündən asılı olmayaraq, orada bir avtomobil kimi iştirak etsin. Günlərin bir günündə gedərdim dərsə, qıpqırmızı qızarardım. Hərdən bir oxumağımı eşidəndə dedi ki, hala sən canın üçün yaman oxuyursan sən. Bir yevra görüm, hə, bir xaric seygər, lə seygər, sonra yavaş-yavaş düşdük doya, sonra reyazada, belə-belə dartdı səsimi, çıxartdı mənim axır ki, oldum indi Cavanşir kimi bir xalqımızın, indi yaxşı, pis bilmirəm, qəbul olunmuşam yəqin ki, çox sağ olun, çox sağ olun. Bax, mən öz təşəkkürümü bildirirəm. Mən Ramiz Quliyevin çörəyini yemişəm. Avtomobil müəllim məni yetişdirdi, təhvil verdi xalqa. Ramiz Quliyev məni cavan uşaqdım, yetimçilik də var idi. Ramiz Quliyev məni getdiyi məclislərə özü ilə aparırdı. Nəyə görə? Ramiz Quliyev pis müqamat oxuyan, pis müqənni ona toy deyəndə getmirdi. Mənim yanımda olub, görmüşəm gözümlə. Toy deyiblər, deyib ki, yox, vaxtım yoxdur. Demişəm, Ramiz əlim, vaxtımız var axı. Deyir, yox, gedib orada deyir, mən pis musiqiyə qulaq asa bilmərəm. Pis oxumağı eşitmək istəmirəm. Ona görə də, mən bugünkü gündə Ramiz Quliyev, Avtomobil İsrafilov, mənim bir axsaqqalım kimi, mənim böyücüm kimi, mənim stolumun başında oturmalıydılar. Belə də olmalıydı. Mən hamıdan xarş edirəm ki, sənət yoldaşlarından xarş edirəm. Bizim sənətin illərlə keşiyində duran insanlar həmişə başda olmalıdır. İstəyir toyxana olsun, istəyir şadlıq sarayı olsun, istəyir hara olur olsun, dəvət etsiniz gələcəklər. Onlar elə insanlardır. Çünki onlar yetişdiriblər bizi. Onlar Azərbaycan musiqisini çiyinlərində daşıyırlar. Biz də onlardan öyrənmişik. Yeri düşəndə Ramiz müəllimdə, Avtomobil müəllimdə, digər Aqsaqqal sənətkarlar da indi efirə biz çıxanda eləyəndə deyək ki, de ginə, arxanda durmuşuq, de, narahat olma. Biz çalışırıq ki, bizim musiqiyə yad musiqilər daxil olmasın. Bizim musiqi inkişaf eləsin, türk musiqisi inkişaf eləsin, türk dilli xalqların musiqisi inkişaf eləsin. Biz tək qalmayaq dünya xalqları arasında. Ona görə də sizlər gələcək cavan nəsillər, bax, bunların hamısı tarixləşir. Bir 50 ildən 30 ildən, 100 ildən sonra bu kadrlara baxanda onda gözləriniz dolacaq. Onda biləcəksiniz ki, Avtomobil İsrafilov, Ramiz Quliyev və böyük-böyük sənətkarlarımız, dünya şöhrətli sənətkarlarımız olublar, olacaqlar da tarixə öz adlarını sənətləri ilə, qızıl hərflərlə yazıblar. Öpürəm sizi, təşəkkür edirəm. Cavanşir müəllim Reyyasıdır. Avtomobil məktəbi böyük məktəbdir. Çox böyük məktəbdir. Mən uşaqlardan üzr istəyirəm. Elə Zakir Mirzəyev məktəbi də böyük məktəbdir. Bizim qarmon ifaçılarımızın hamısının, Ənvərin də məktəbi böyük məktəbdir. Qoy inkişaf eləsin. Kim hansı yolda çalırsa çalsın, ancaq xalqına düzgün xidmət eləsin. Azərbaycan musiqisində düzgün xidmət etsin. Onu arzulayıram. Çox sağ ol. Çox sağ ol, Məmmədov. Öpürəm sizə. Cavanşir alqışa, ürək asılıb da, bir də oğlu var, qrup olalım Cavanşirə. Allah canına sağ eləsin, bəli. Gözəl məclisdir. Thank you.
Thank you.
Sadık o. Elvan Namaz oğlu. Afandı İsrafi o. Sadık Zerberiyev. Ölağımız ona Ravin Selyanski.